Hal-hazırda Fələstin ordusu Tel Aviv, Horon və Hayfa şəhərlərini intensiv şəkildə raket atəşinə məruz qoyur. Dəmir qübbə hava hücumundan müdafiə sistemləri raketlərin böyük bir hissəsinin qarşısını alsa da, binalara düşən raketlər nəticəsində 3 nəfər yanıq xəsarətlər alıb. שיגורים ארוכים! שיגורים ארוכים! שיגורים ארוכים! שומעים? שיגורים ארוכים! היי, חבר, כנסו לבפנים, איפה הזה? כנסו! דעה ישירה בחולון, אלוהים שישמור אותם!